Salam. COVID-19 pandemiyası başladığıdan sonra Azərbaycan onunla mübarizədə, qlobal mübarizədə öncüllərdən biri olub. O cümlədən vaksinlərin ədalətli bölgüsü üçün yaradılmış Covax beynəlxalq təşəbbüsünə ilk qoşulan və dəstək verən ölkələrdən biri məhz Azərbaycan olub. Lakin görünən budur ki, Covax beynəlxalq təşəbbüsü də vaksinlərin ədalətli bölgüsünə yardım etmədi və Hazırda gedən proseslər məhz onu göstərir ki, vaksinlərin bölgüsündə də ikili standartlar mövcuddur. Biz vaksin bölgüsünü Milli Məclisin deputatı, Parlamentin Səhiyyə Komitəsinin üzvü Rəşad Mahmudovla müzakirə eləyəcəyik. Rəşad müəmmə hoş gəlmisiniz. Çox sağ olun. Rəşad müəmmə mən girişdə də qeyd elədim, Azərbaycan pandemiya qarşı mübarizənin öncüllərindən, qlobal mübarizənin öncülərindən biri olub, lakin son vaxtlar vaksinlərin bölgüsü ilə bağlı gələn məlumatlar onu göstərir ki, ədalətli bölgüyə nail olmaq mümkün olmayıb. Hazırda dünyada vaksin bölgüsü ilə bağlı e, fikirlərinizi bildirərsə zəhmət olmasa. Əlbəttə şə qeyd etdiyiniz kimi bu gün artıq sir deyil ki, dünyada e, ilk başlarda vaksinin ortaya çıxması hər nə qədər e, pandemiyaya mübarizəsində hamiya ümid verirdisə e, Vaksin ortaya çıxdıqdan sonra, bu ümidlər artdıqdan sonra ikinci bir problemlə dünya üz-üzə qaldı. Böyük dövlətlər, lider dediyimiz ölkələr daxil olmaqla, ölkələrin başqa e, digər cəmiyyətləri düşünmədən, sırf öz e, vətəndaşlarını düşünərək, e, bəzi ölkələrdə hətta normal vətəndaş sayısı ilə müqayisə olunduğu zaman Kanada kimi ölkədə 4 dəfə daha çox vaksin sifarişini verməsi və tədarük etməsi. Əlbəttə ki, dünyada bir daha bir şok hadisələrdə olduğu kimi belə bir üm bəşəri problem qarşısında da dünyanın e, həmrəyliyini ortaya qoymaqda çətinlik çəkdiyinin reallığı ilə üzləşdik. Xamiyan e, məlumdur ki, hələ keçən il ilk e, bəşəriyyət bu hadisə ilə qarşılaşdığı zaman dünyada e, ölkələrin, eləcə də milli səhiyyə qurumlarının nə edəcəyini ə bilmədi dövrdə belə Azərbaycan sadəcə öz vətəndaşını deyil, regiondakı bir çox addımları ilə, bir çox bu xəstəlikdən əziyyət çəkən ilk qonşu ölkəmiz olan İran İslam Respublikasına vermiş olduğu yardımlar, eləcə də dünyada bu xəstəlikdən əziyyət çəkən, iqtisadi vəziyyəti çox zəif olan ölkələrə, 20-yə yaxın ölkəyə Azərbaycan tərəfindən olunan yardımlar və eləcə də ə qoşulmama hərəkətinin sədri qismində cənab prezident tərəfindən dəfələrcə hələ keçən may aylarından etibarən BMT səviyyəsində tədbirlərin keçirilməsi. Baxmayaraq ki, buna məna olmaq istəyənlər var. Əlbəttə ki, bununla birlikdə bu tədbirlərlə birlikdə hər dəfəsində cənab prezident hələ bu məsələlər gündəmə gəlmədən, bu reallıqla dünya üzləşmədən, yəni bölgüylə əlaqəli ədalətsizliklə Cənab prezident bu məsələ ilə əlaqədar ədalətli bölgülük, əl çatanlığın təmin edilməsi ilə əlaqədar məsellərə ilə əlaqədar öz fikirlərini, düşüncələrini və təşəbbüslərini ortaya qoymuşdu və buna uyğun bir şəkildə də bu gün hər nə qədər problem olsa da, artıq hamiya məlum olan mart ayının 23-də BMT-nin eee insan hüquqları şurasının 46-cı sessiyasında artıq COVID-19 pandemiyasında peyvəndlərə əlçatanlığın təmini eləcə də məqbul qiymət və eləcə universal yanaşma ilə əlaqəli bir qətnamə qəbul olundu. Mən düşünürəm ki, hər nə qədər bu beynəlxalq dünyadakı həmrəyliyi ortaya qoymaq üçün artıq BMT kimi bir qlobal qurum səviyyəsində bu problem bir daha dilə gətirilməklə həm bu əmin olduq ki, bu dünyada bu ədalətsiz bölücü var və bunu həm fərqindədir. Bir də sevindirici hal odur ki, Azərbaycan dövləti qoşulmama hərəkətinin sədri qismində cənab prezidentin ortaya qoymuş olduğu təşəbbüs dünyada ən yüksək səviyyədə bu gün ortaya qoyuldu bu problem, bu reallığı ilə bütün dünya razılaşdı və bu qətnamənin qəbulu da yəqin ki, gələcəkdə bu problemlərin həlli istiqamətində dünya ölkələrinə eləcə də insanlığa yardım edəcək. Azərbaycanla Covax arasında razılışmaya görə bu ilin əvvəlində bizə vaksinlər təhfil verilməli idi. Artıq ayın ilin 3-cü ayı başa çatır, amma biz hələ də vaksinləri ala bilməmişik və nə vaxt veriləcəyi də məlum deyil və ola bilsin ki, sayda da azalma olsun. Buna baxmayaraq qonşuyu Gürcistan'a artıq ilk partiya vaksinlər çatdırılıb. Nə nədir bunun səbəbi ki, Covax Azərbaycanla razılaşmaya əməl etmir və bu e, Covax-a olan ümidlərə e, necə təsir göstərəcək? E, belə deyim, əfsuslar olsun ki, biraz əvvəl də dediyimiz kimi Covax e, arzulanan halbu ki, hədəf əsəsində məqsəd Covax-ın yaradılmasında bu layihənin əsas məqsədi dünyadakı ölkələrə ədalətli bir şəkildə bölğünün təmin edilməsi və e, iqtisadi vəziyyətindən asılı olmadan hər bir ölkəyə bunun təmin olunmasında köməklik göstərilməsidir. Amma baxın, e, biz bunun üçün qeyri-adi bir e, fikrə düşməyimizə də səbəb yoxdur. Əslində dünyada bu ədalət prinsiplərini biz hələ 30 illik e, Qarabağ kimi e, e, haqlı olduğumuz bir hadisədə BMT-nin dörd qəddaməsi ola ola yanaşmanı gördük. E, amma bütün bunlara baxmayaraq Azərbaycan hökuməti e, dərmanların ölkəyə, e, yəni dərmanlar deyəndə bu gün bəlkə insanlar üçün asan kimi gəlmiş ola bilər. Yadınızdadırsa, keçən il may aylarında ilk Amerikada Remdesivir dərmanı ortaya çıxdığı zaman hətta e, Trampın o zaman dile gətirdiyi ki, önümüzdəki 6 ay müddətincə istəyə salınan bütün dərmanlar hə. Amerikadan başqa heç bir ölkəyə göndərilməyəcək deyilməsinə baxmayaraq Azərbaycan hökuməti yay aylarında olan e, yüksək dalğa qarşısında artıq xəstəxanalarımızda remdesivir ehtiyacı olan bütün xəstələrə istifadə olunmağa başlamışdı. Yəni demək istədiyim odur ki, Azərbaycan bütün bu ətaləsliyəyə baxmayaraq cənab prezidentin özünün şəxsi inisiativası ilə və nüfuzundan istifadə edərək bəzən çaresiz qaldığımız zamanlarda belə E, peyvəndlərin ölkəyə gətirilməsində e, planlanan hədəflərə çatmaq üçün əlindən gələni edib. Mən düşünürəm ki, bu gün Azərbaycan hökuməti də bütün bu əngellərə, qonşu ölkələr arasında olan ədalətsiz bölgülərə baxmayaraq, e, yenə də hər bir vətəndaşının probleminin həlli istiqamətində e, lazım olan işləri görəcək. Amma əlbəttə ki, bu işdə cəmiyyətin də hadisəyə qarşı bu qədər görülən işə qarşı reaksiyasının da adekvat olmasını arzulandır. İ e, Covax verdiyi vədə əməl etməsə belə, sanki Azərbaycan müvəvvəldən planlaşdırırmış kimi bu ehtimalı artıq içindən lazımi sayda vaksinlərin gətirilməsinə təmin etdi və biz bu rəqə Covaxın göndərəcəyi vaksinlərdən aslı vəziyyətdə deyilik. Amma elə ölkələr var ki, onlar həqiqətən də Covaxın vaksinlərinə ehtiyac duyurlar. Yoxsul ölkələr var, iqtisadi vəziyyəti aşağı vəziyyətdə olan ölkələr var və bu insan həyatına insan həyatının itilməsinə səbəb ola biləcək bir yanlışlardır. Əslində bir az əvvəl demək istədiklərim də eyni məsələyə toxunmaq məqsədi gətirdi. Azərbaycan hər nə qədər Covax'ın bu gün var olan, hani gözlənilən ehtimallara nəzər alaraq bütün sıxıntılara baxmayaraq öz cəmiyyəti, hər bir vətəndaşının sağlamlığını özünə prioritet istiqamət sayan Azərbaycan dövləti və onun rəhbəri bildiyiniz kimi artıq Covax-ın yarada biləcəyi problemləri nəzərə alaraq daha erkən dövrdə başlanılması üçün Çinlə qardaş Türkiyə Respublikası ilə birlikdə ortaq addımlar ataraq ilk tədarükü gətirərək ölkəmizdə artıq yarım milyondan çox insan bilirsiz ki, peyvəndləmədən keçib Ə bütün bunlara baxmayaraq insanların əmin olması lazım olan bir reallıq odur ki, Azərbaycan dövləti yenə var olan problemləri nəzərə alaraq öz vətəndaşı qarşısında olan borcunu yerinə yetirmək üçün lazım olan addımlar atacaq. Amma məfsuslar olsun ki, bu gün biraz əvvəl dediyiniz kimi Çin peyvəndinə əlini çatmayan, iqtisadi tərəfdən ciddi şəkildə problemlər yaşayan dünya ölkələri var və bunlar bugünkü reallıq və dünyanın E, necə deyirlər demokratiya dərsi keçən dünya liderlərinin və dünya ölkələrinin, dünya e, ictimai və belli e, qurumlar var ki, bu gün dünyada insan hüquqlarından danışılır. E, bunların belə hadisələrdə heç də e, gözlənən effekti vermədiyinin şahid idilər. E, amma yenə də ümid edirik ki, unutmamaq lazımdır ki, daha doğrusu COVID kimi insanlığa qarşı olan bir bəla Hər hansı bir ölkənin və ya xohud 51 cəmiyyətin problemi deyil. Bu ümüvi bəşər bir problemdir. Ümüvi bəşər problemində bizlər hər nə qədər hansısa ölkədə sterilliyi təmin etmək imkanımız yoxdur. Bu problem həll olunacaqsa da bütün dünyada eyni anda həll olunması lazımdır və inanırıq ki, e, biraz əvvəl də dəl ilə gətirdiyimiz BMT nəzdində ən son martın 23-də ortaya qoyulmuş olan cənab prezidentin təşəbbüsü olaraq dünya tarixinə düşən eee peyvendlərə qarşı olan ədalətli bölğünü təmin etməyə e, zəmin yaradacaq qətnamənin qəbul edilməsi yəqin ki gələcəkdə az da olsa bu problemlərin həllində bizlərə kömək edəcək. E, yəni bu beynəxalq təşkilatların ucundadan Kovax kimi bir təşəbbüssün. Bu laqeydli şkil standartları heç də COVID-19-dan az təhlükəli deyil. Əlbəttə ki, bunun e, onsuz da bilməyimiz gərəkən bir həqiqət var. 42 covid-19 deyil. Ümmetdə xəstəliklərla mübarizənin 50% insan inamı və hadsəyə qarşı olan reaksiyanın xüsusiyyətindən asıldı. Müsbət və ya mənfi bilinən bir həqiqət var ki, virus xəstəliklərində də insanların bu xəstəliklə mübarizədə hər nə qədər dərman vasitələri, doğru yanaşma, vaxtında xəstəxanaya yatış və lazım olan dərmanların vaxtında istifadəsi önəmli isə də e, bu işin ikinci tərəfində insanın inamını özündən sağalacağına inanması da e, müalicənin 50%-nə təşkil etdiyi artıq dünya elminə məlumdur. Bu gün eləcə də dünyada bu şəkildə haqsızlıqla e, Covax layihəsinin bu şəkildə uyğun olmayacaq dünyanın göz bə, gözləntisinə qarşı əks istiqamətdə et e, fəaliyyət göstərməsi əlbəttə ki, heç də ürək açan deyil. Bu sadəcə COVID-19 pandemiyası deyil. Gələcəkdə ola biləcək bir çox problemlərin həllində həmrəyliyin ortaya qoyulmasında ciddi problemlər yarada bilər. Bu bir baxımdan e, dünyanı belə deyim ki, neqativ yöndə bir tərbiyələnmə e, e, lahiəsi kimi sanki arzu edək ki, e, yaddaşlarda qalmasın. Amma mən yenə də ə kovaxın yaranma məqsədini və onun məramını anlayan bu gün idarəedici təşkilatların bu məsələdə dünyanın gözləntilərinə cavab verə biləcək dəyişiklikləri qısa müddət içərisində eliyərək həqiqətən insanlıq üçün böyük bəla olan bu xəstəliklə mübarizədə xəstəliyin bizə dünyaya verəcəyi zərərin miqdarını bilə bilmərək ən azından yanaşmamızın normal olduğunu, dünyanın ehtiyacı olan cəmiyyətlərin dinindən, e, irqindən, aslı olmadan e, cəmiyyətlərin bir-birinə belə beynamilər bir e, bəla halında münasibətini ortaya qoymaq üçün böyük bir fürsətdir. İnanırıq ki, bu fürsəti Covax kimi digər təşkilatlar da layiqincə ortaya qoyacaqlar. Bir qədər də Azərbaycanda vaksinasiya gəlişi ilə bağlı danışaq. Artıq yarım milyondan çox insan e, peyvənd olunub. Artıq 40-dan 40 yaşdan yuxarı vətəndaşlarımızın vaksinasiyasına başlanılıb və bu prosesi necə qiymətləndirirsiniz və bu işlərin sürəti, prosesin sürəti sizi qane eləyirmi? Əlbəttə ki, bildiyimiz kimi ümumiyyətlə epidemiolo epidemioloji vəziyyəti nəzərə alaraq pandemiyalarda bu bələdən canımızı qurtarması üçün bir neçə yollar var. Bunlardan biri əgər pandemiyanın zamanı istifadə olunan peyvəndlərdirsə, amma bunun da kütləvi bir şəkildə bəlli bir rəqəmlərə çatmamız lazımdır bunun effektini görmək üçün. Yəni İkinci... azı 70% əhalimiz. Beləcə də çox böyük zərər görmədən insanların zaman çərçivəsində bu gün ölkəmiz üçün və dünyamız üçün də keçərlidir. Qeydə alınmadan belə yoluxmalar belə təbi bir peyvəndləmə prosesi olaraq olduğund da unutmamaq lazımdır. Bu proseslərə baxdığımız zaman Azərbaycan da bu gün beynaxaq statistikayla eee qarşılıqlı bir şəkildə analiz etdiyimiz zaman ölkəmizin həm yoluxma miqdarı, həm yolxanın insanlar arasında ağrılışmaların miqdarı, eləcə də ölümlərlə e, hər 100 milyon insan üzərinə, 100 min insan üzərinə düşən e, bu parametrlərə görə Azərbaycan e, gözlənəndən, yəni belə deyim ki, hətta səhiyyə ekspertı olaraq onu deyə bilərəm ki, hadisə başlamadan əvvəl prosesin gedişatında 1 il sonrakı nəticələrlə bağlı şübhələr varken belə Azərbaycan səhiyyəsi bu məsələdə alın açıq bu günə qədər gəlib çıxıb. Eləcə də peyvəndlənmədə də artıq 5 faizə yaxın e, cəmiyyətin peyvəndlənməsi. Eləcə də hesablanmayan, rəqəmlərə düşməyən ortalama e, düşünülür ki 15-20% insan da artıq bu 1 il çərsisində bəziləri analiz vermədən evində bu xəstəliyi asemptomatik keçitməklə qeydiyyata düşməsə belə ortalama olaraq ölkənin yəqin ki bir 20%-nə yaxın insanının artıq bu xəstəlikdən e, təbi və yaxud süni yolla peyvəndləndiyini nəzərə alsaq zaman keçdikcə əlbəttə ki e, səhiyyə qarşısında olan yükün azalması ehtimal olunur. Amma hələ ki unutmamaq lazımdır ki, bu payız, ay yaz aylarında da bunun artıq şahidiik biz. Bu xəstəliyin necə davranacağı haqqında konkret bir şəkildə dünya hələ ki bir məlumata sahib deyil. İndiki vəziyyətdə rəqəmlərin nəzarətdən çıxmasının, artmasının daha doğrusu səbəbi içərisində qeyri-stabil hava şəraiti Eləcə də biologik bioritmində möfsümlər arasında olan dəyişimlər və eləcə də mutasiyalar səbəb olduğu bilinir. Amma mən e, inanıram ki, insanların e, sağlam yanaşması ilə biz bu problemi həll edə bilərik. Yəni bir cərəyə ölkədə hər nə qədər e, peyvəndə qarşı olan münasibətlər ilk 2 ay bundan əvvəllən bu gün arasında yer-göy e, arasında bir fərq olmasına baxmayaraq, yenə də sosial şəbəkələrdə hələ də peyvəndə qarşı anti-təbrixat işləri aparılır amma mən konkret bunlardır deyə bilərəm ki, e, peyvənd xüsusən riski olan xəstələr başda olmaqla, yəni bu dediyimiz şəkərli diabet xəstələri, e, yüksək təzyiqdən əziyyət çəkən, xronik xəstəlik, ürək xəstəliyi, ağciyər xəstəliyi və digər metabolik xəstəlikləri olan insanlar başda olmaqla bütün kateqoriyalı insanlara növbəlik sırasında vurulmasına ehtiyac var. Bunun yanında sadəcə peyvəndlə bu işi əlbəttə ki, kovaxın e, reallıqları və eləcə də e, hələ dünya uzun müddət, bəlkə də 1 ildən çox uzun müddət də ancaq əhal, dünya əhalisinin hədəflənən e, miqdarını peyvəndləyə bilər. Ona görə də bu döyəm içərisində qorunma mexanizmları çox vacibdir. Bunlar çərəsində hamının bildiyi 3 standart olaraq maska istifadəsi, sosial məsafə və əl gigiyenası vacib olduğu qədər mən bugünkü artan rəqəmlər qarşısında 1 nöqtəyi də bir daha xatırlatmağı özümə borc bilirəm, hansı ki buna bəs qədər artıq dünya elmi də inanır. Rəqəmlərin artdığı, bugünkü kimi test aparılan sayının hardaysa 10%-in üzərində yoluxmaya səbəb olan bir statistika ilə qarşılaşdığı hər bir cəmiyyət özünü qorumaq üçün ən azından vətəndaş olaraq günlük ağız boşluğu və burun təmizliyini hər gün 2 dəfə etməklə Evlərində hər bir insan analizin nəticəsini gözləmədən ola biləcək istənilən bir qripal infeksiya əlamətlərini hiss etdikdə təxirə salınmamalı. Antiviral müalicənin zamanlamasının, erkən istifadəsinin qızıl standart olduğunu unutmayaraq vaxtında antiviral müalicə edərək özlərini sosial təcrid edərək cəmiyyətə və sevdiklərinə bu xəstəliyi yaymamaqla mən düşünürəm ki, həm özlərinə, həm cəmiyyətə həm dövlətimizə, həm də dünyamıza fayda verə bilərlər. Çox sağ olun. Mən də bir müşahidəmi deyim ki, bir neçə gün əvvəl mən də peyvənd olmaq üçün Falkinkiya getmişdim və orada insanların nə qədər gür olduğunu, gördüyüm insanların peyvəndə olan inamını gördüm və inanıram ki, tez bir müddətdə biz o 70% lik həddi keçəcəyik. Çox sağ olun studiyamıza gəldiyiniz üçün Münətləram. və ətraflı vəziyyəti şərh etdiyiniz üçün. Qeyd etdim ki, Azərbaycan COVID-19 pandemiyası başlayandan ilk günlərdən başlayaraq qlobal mübarizədə pandemiya ilə qlobal mübarizədə öncüllərdən biri olub. O cümlədən vaksinlərin ədalətli bölgüsünü təmin etməli olan COVAX beynəlxalq təşəbbüsünə ilk qoşulanlardan və onu dəstəkləyənlərdən biri olub, lakin son günlər yaşanan hadisələr göstərir ki, COVAX-da e, bu ona olan inamı doğrutmur və vaksinlərin ədalətli bölüşsündən hələlik söhbət gedə bilməz. Ölkədə dünyada vaksinlərin bölüşsünü Milli Məclisin üzvü, parlamentin səhiyyə komitəsinin üzvü Rəşad Mahmudovla müzakirə edildik. Sağ olun.